İndi izləyəcəyiniz video dərslər keyfiyyətində. Dilim testlərindən onlayn hazırlığa qoşulmaq istəyirsinizsə, gördüyünüz nömrəyə zəng edin və bizə qoşulun. Salam əziz və hörmətli altın sinif şagirdləri. Bu video dərsimizdə mörtərzələrin açılmasını öyrənəcəyik. Mörtərzələrin açılması Bax ki bizə bu şəkildə ifadə verilib. A + mötərzədə B + C. Əgər mötərzənin qarşısında plus, yəni müsbət işarəsi varsa, mötərzənin içərisindəki olduğu işarə ilə mötərzə xaricinə çıxır. Yəni A-nı olduğu kimi yazırıq. Burada müsbətdirsə, plustdursa bura plus, B də müsbətdir M olduğu kimi çıxır, plus C olduğu kimi çıxır. Yəni yenə mötərzə xaricində plussa mötərzə içərisindəkinin hər bir işarəsi saxlanılır. A-nı yazırıq. Üstə gələnsin B müsbətdir, B-ni yazırıq. Burda C mənfidir, C-ni yazırıq. Əgər A minus mötərzədə B+C şəklindədirsə, yəni mötərzənin qarşısında minus işarəsidirsə, onda mötərzə içərisindəkinin hər bir nişarəsi dəyişir. A-nı olduğu kimi yazırıq b müsbətdir, olur mənfi b, c müsbətdir, olur, mənfi c. Bu şəkildə mötərizə açılır. Tutsaq ki bu şəkildə a minus mötərizədə b minus c. a-nı olduğu kimi yazırıq. Mötərizənin kərsində b müsbətdir. Mənfi ilə açılır qarşısındakı ki minus b, c mənfidir, olur müsbət mənfi c + c. Bunu belə də başa düşə bilərsiz. Mənfini müsbətə vuranda mənfi -b+c hər bir nişan əs dəyişməlidir. -b-c və yaxud mənfini müsbətə vuranda mənfi mənfini müsbətə vuranda mənfi. Belə də başa düşə bilərsiniz. Və yaxud mənfi varsa mötərizənin xaricində mötərizə daxilindəki hər bir e, həddin nişanı əks işarəyə dəyişir. 2a+b-c Burada iki emsal, iki vurulur A'ya paylama hasesinden istifadə edirik. 2 A, 2 vurulur B'ye işaretli müsbət, plus 2 B. Burada mənfi C, 2 de vurulur mənfi C'ye, minus 2 C. Mənfi 3 vurulur M minus K plus N'e. Mənfi 3 M'e vurulanda mənfi 3 M. 3 mənfi K'ya vurulanda müsbət 3k mənfini mənfiyə vuranda -3ü mənfi müsbət nə vuranda -3n bu şəkildə də başa düşə bilərsiniz. Yəni və yaxud mənfi varsa hər bir nişanı dəyişdir, 3ə vurmaq şərtiylə yəni, n müsbət idi, -3 kimi oldu, k mənfi idi işarəsi dəyişdi mənfi olduğu üçün müsbət 3k m müsbət idi 3-ə vuruldu -3n bu şəkildə də başa düşmək olar. Nömrə 1. Mörtəzələri açın və ifadələrin qiymətini tapın. Biz burada bunları toplayıp 1214 minus hem ifade de yazabiliriz. Ama bizi değil mörtelden açın. Mörtelden açmak için 1214'ü yazdı. Karşısında minus işaresi olduğu için mörtelde içerisindeki her birisinin işaresi değişir. Minus 35 minus 614. Burada 1214 rahat yolu. 1214 müsbət. Mənfi 614 Burada. Böyükdən kiçiyə çıxaq. 1214-dən -614-dür. Toplayan da burada böyükdən kiçiyə çıxırıq. 1214 bu da -614 eləyir 600 bərabərdir 600 müsbət çünki böyük müsbətdir. -35. Bunu daha asan yolla hesabamaq üçün 600-dən də 35 çıxanda 565 565. İndi digər ifadəyə baxaq, p bəndə. 267-nin olduğu kimi yazaq. Mərtəzənin qarşısında minus olduğu üçün mərtəzə daxilindəki hər bir həddin işarəsi dəyişir. Hər bir ədədin işarəsi. 84 müsbət də olur, -804. 733 mənfi də olur, +733. İndi burada Müsbətləri 1, mənfiləri 1 qrup vaxtı 267-dən 733 900 min elədi min. Burda 1000 - 804. 1000-dən də 804 çıxanda 196 müsbət. Növbəti ifadə C bəndə. 43-ü yazırıq. Qarşısında plüs olduğu üçün, müsbət olduğu üçün hər birin nişarəsi olduğu kimi qalır mötərizə daxilində. +92 -43 + 38 = Müsbətləri bir, mənfiləri bir. 92 ilə 38 130 130 da bu da müsbət 130-la da 43 173 - 43 43 tək mənfi bir dənədir. 173-dən də 43 çıxanda 130 müsbət. Növbəti ifadə. Bunun qarşısında müsbət var və ya heç nə olmadıqda olduğu kimi açılır mötərizənin içərisi. 398 - 736 Bu mötərizənin qarşısında mənfi işarəsi olduğu üçün mötərizə içərisindəki hər bir həddin işarəsi dəyişir. 598 müsbət olur mənfi 598. Bu mənfidir 36 olur plüs 36. O da bərabərdir. Müsbətləri bir, mənfiləri bir. Müsbətləri bunlar. 398 ilə 1036 1400 34 Bu ikisinin cavabı. Bunu daha rahat yolu hesablamaq üçün belə bir şey eləyə bilərik. 398 müsbət, 598 mənfi. mənfi -736 mənfi, bu da 1036 müsbət. Deməli belə eləyə bilərik bərabərdir. 398 müsbət -598. Böyükdən kiçiyə doğru böyük işarəsi -200. Mənfi -736 müsbət 1036. Bu da müsbət 300. -200-nə müsbət 300 rahat hesablamağın yolu eləyər 100. Nömrə 2. Mörtəcələr açın və ifadələrin qiymətini tapın. Bərabərdir. 938 olduğu kimi yazırıq A bəndi. Mörtərzənin qarşısında minus işarəsi olduğu üçün hər birinin işarəsi mörtərzə mörtərzə dən kəhrisindəkinin işarəsi dəyişir. Minus 10 olur, plus 10. +538 olur -538. O da bərabərdir. Burada 938-nı 538-i daha rahat hesablaya bilərik. 938 müsbət, 538 mənfi. Əri 400, müsbət 400, bu da 10. Cavab 410. Burda -876-nın olduğu kimi yazırıq. Mörtəzənin qarşısında minus işarəsi olduğu üçün hər birisinin işarəsi dəyişir. Plus +325 Burda minus olduğu üçün +76. Bunu rahat hesablamaq üçün -876 ilə 1076-nı rahatlıqla hesablaya bilərik. Böyükdən kiçiyə çıxıb böyükün işarəsi. Burda eləyəcək müsbət 200. + 325 = 525. Burda -319 Müsbət olduğu üçün Mərtəz Zənkərsinin Mərtəzə Xaq qarşısında kiçardə müsbət olduğu kimi mürtəzə zənkərsinin də kər bir şərə olduğu kimi qalır. Menos 15 + 519. Burada -619 ilə +519 asanlıqla hesablaya bilərik. Mənfi -619 ilə 519 böyükdən kiçiyə çıxıb böyükün işarəsi mənfi yəni minus burada 15 qalmışdı o da bərabərdir mənfi -115. Növbəti ifadə. Bu mötərzənin qarşısında mənfi olduğu üçün mötərzə içərisindəki hər bir həddin işarəsi dəyişir. Mənfi -214 olur müsbət 214. Plus +127 olur -127. Burda plüs olduğu üçün işarələr olduğu kimi qalır. Minus -204 plus +127 plus +127. Burda rahat hesablamaq üçün müsbət 127 ilə mənfi 127 istə olunur. Bular 0-a bərabərdir. 214 ilə -204 də modlu böləndən moddu kiçiyini çıxırıq, eləyir el el 10. Müsbət 10, burada 0. Cavab 10. Nömrə 3. Mörtəzələri açın və ifadələri sadələşdirin. Burada A bəndidir. Bərabərdir. M-i yazırıq. Mörtəzənin qarşısında minus olduğu üçün hər birisinin işarəsi dəyişir. Minus n. Burada da minus m. O da bərabərdir. N müsbət, n mənfi əksədə də bir-birini aparır, qalır mənfi n bərabərdir. İqis prizması skini yazırıq. Minus olduğu üçün mötərizə daxilindəki hər bir ədədin işarəsi dəyişir. -x -64 = Müsbət iqisla mənfi qıs bir-birinə aparır. Müsbət 32 ilə -64 eləyir mənfi 32. Cavab mənfi -32. Burda bərabərdir x-i yazırıq. Müsbət olduğu üçün mötərizə xaricində. İşarələr qalır olduğu ki, mötərizə daxilində -x + y = Müsbət x ilə mənfi x bir-birinə aparır əks edədlərdir, qalır y. Burda hər bir nişarəsi dəyişir. Mərtəzə içərisindəkin qarşısında mənfi olduğu üçün mənfi m + 47 - n. Burada mənfi olduğu üçün hər birinin işarəsi dəyişir. Mərtəzənin qarşısında mənfi olduğu üçün -103 + m = Burada mənfi m ilə müsbət m bir-birni apardı. İndi qalanları nə hesablayaq? 103-n mənfi 103-n 47. Burda eliyəcək 56 - 56 böyükdən kiçiyi çıxırıq. -56 - n. Bu da bu ifadənin cavabıdır. D bəndi. Mörtəcə xaricinə mənfi olduğu üçün mörtəcə içərisindəkinin hər birinin işarəsi dəyişir. Mənfi -a + b. Burda -b = Bu mənfi b ilə müsbət b bi, bir-birinə apardı, qaldı mənfi a. y bəndə. Mörtəzə daxilindəkinin hər birinin işarəsi dəyişir qarşıda mənfi olduğu üçün mənfi -27 + a. Burada plüs olduğu üçün işarələri olduğu kimi qalır, minusa +18 = a müsbət a mənfi bir-birinə aparır sıfıra bərabərdir. Mənfi, -27 ilə 18 mənfi böyükdən kiçiyi işıq böyük nişarəsi mənfi 9 a bəndə bərabərdir. Mürtezə xaricində qarşısında mənfi olduğu üçün hər birin işarəsi dəyişir. Mənfi 62 olar, müsbət 62. Plusa olar, minusa plus +b olar, minus -b. Burda mürtezə qarşısında mənfi olduğu üçün hər birin işarəsi dəyişir. Plusa olar, minusa, minus -b olar, +b. Plus +109 olar, -109 = Burada müsbət B ile mənfi B birbirini aparır. Bu da mənfi A, bu da mənfi A eləyir. 2 dənə mənfi A, mənfi 2 A. 62 ile 109, Büyükten kişiyi çıxırıq. 47 minus 47. 109 ile 109 dan 62'ni çıxanda 47 mənfisiyle. cavab -2a -47. Burada -c-ni yazırıq. Mörtəzə qarşısında plüs olduğu üçün mörtərizə içərisində hər birinin işarəsi olduğu kimi qalır. Burada c müsbət, c mənfi bir-birinə apardı, qaldı -d. Cavab -d. Nömrə 4. Verilmiş ifadələrin cəmli və fərqini yazaraq sadələşdirin. Əvvəlcə cəmlini yazaq. (8 - b) ^ a / 23 = Hər ikisinin qarşısında müsbət olduğu üçün işinə yazılmaq müsbət deməkdir. Mörtəzə içərisindəki ifadə olduğu kimi qalır. (8 - b) üstə gəlinsin a üstə gəlinsin 23 bərabərdir a-nı birinci yazaq müsbətini sonra -b 23 ilə -815 üstə gəl müsbət 15 indi fərqini Mənf -8 minus -b minus -a üsə gəlir 23 bərabərdir mənf -8 -b burada -a yəni mənfi olduğu üçün hər birisinin işarəsi dəyişir -23 o da bərabərdir mənf -a -b -8 ilə mənf -23 mənf -31 x + 8 və y - 9. Bunların əvvəlcə cəmi x + 8 + y - 9 = Müsbət olduğu üçün qarşısında işarələri olduğu kimi qalır. x + 8 + y - 9. x + y yazaq. x + y 8 - 9 - 1 Birdə fərqini minus y, minus 8 y. + 8 - y - 9 = y + 8-i yazaq. Burda -y mən ərbizin işarəsi dəyişir qarşıda mənfi olduğu üçün -y. Burda -9 olduğu üçün +9 = y - y-ni yazaq. 8 + 9 da + 17 13 + m-lə digər ifadəyən cəmi Mənfi -4 - n-in cəmi 13 üstdə e üstdə + olduğu üçün hər birin işarəsi olduğu kimi qalır ha, -4 Burada minus -4 - n = bərabərdir 13-dən 4 çıxanda 9, 13-nə -4 əlavə edir 9 üsləg m-n. İndi bunların fərqi 13 üsləg m- minus, -4 -n. O da bərabərdir. 13 üsləg m-i yazırıq. mötərizənin qarşısında mənfi olduğu üçün hər birisinin işarəsi dəyişir. Plus +4 Plus n, beraberdi 13 n 4, 17 üstte gel, m üstte gel, n. C bende, 37 minus 26 plus 42. Önce bunların ceme, 125 plus 26 minus 42, beraberdir. Birinci mertebeden aşırı. qarşısında müsbət olduğuna olduğu kimi açılır. 37 - 26 = 42. Bunun qarşını müsbət olduğu, hərbin işarəli olduğu kimi qalır. Plus +25 125 + 26 - 42 = 42-nə -42 apardı bir-birini. 26-nə -26 apardı bir-birini. 37 müsbət, 125 müsbət. 100 1050 162 İndi bunların fərqini tapaq. 37 - 26 + 42 mötərzədə, çıxılsın digər ifadə. 125 + 26 - 42 = Birinci ifadə qarşısında müsbət olduğu kimi, olduğu kimi yazırıq. Minus -26 + 42- digərin qarşısında mənfi olduğu üçün -125 hər bir nişarəsi dəyişir. Minus -26 + 42 = 37 müsbət, 42 müsbət. 42 ilə 42. 42 ilə 42. Elədi 84. 84 ilə 37 121 müsbət mənfi 26 - mənfi 26 2 ilə mənfi -125 - 177 - 177 O da bərabər. Modlu böytdən modlu kiçiyi çıxırıq. mənfi 56 - mənfi 56 <laughs> Nömrə 5. Vurmanın paylama xassəsindən istifadə edərək idarəyək mörtəzəni açın. Bizə mörtəzəni açın deyir. Müsbət 2-ni A-ya vuranda 2A, 3B-yə vuranda +6B, 2-ni mənfi 7C-yə vuranda -14C. D b b bəndə 4 * 13x-a vuranda 40 52 = müsbət 52 i² 4-ü -5y-a vuranda mənfi -20 - 20y 4-ü -13-ə vuranda mənfi -52 C b C bəndə -3-ü -4b-yə vuranda müsbət 12B. Mönfi 3 3'ü 3 P'ye vuranda 9 P. Menfi 3'ü menfi 11 C'ye vuranda müsbət 33 C. Burada bir şey de fikir verebiliriz. Karşıda mənfi olduğu için her birin işaret istedik. 3'e vurulmaq şartıyla. Mənfi olduğu müsbət müsbət oldu menfi, menfi oldu müspet. Ama biz vurduk. Yine de eni ifade alındı. Şimdi menfi emi menfi k'ya vuranda, Müspet em k. Menfi emi 29 en'e vuranda, Minus 29 em en. Menfi emi menfi 389'a vuranda, Menfini mənfi vuranda Müspet 389 em. Mənfi olduğu üçün qarşı tərəfin işarəsi dəyişir. Əmə vurulmaq şərtilindən mənfi oldu müsbət, müsbət oldu mənfi, mənfi oldu müsbət. İndi -8 axırda verilib. Bunun əvvəl verilməyinə heç bir fərqi yoxdur. -8-i a-ya vuranda -8a, -8-i -4d-yə vuranda müsbət 32d. Mənf 8'i 3P'ye vuranda mənf 24 P. E bende. Mənf 10'u 1'e vuranda mənf 10 e vuranda menfi kız. Menfi kız. Menfi 10A menfi A. Mənf 10'u 3 X'e vuranda mənf 30 A yıqız. Mənf 30 A yıqız. Mənf 10 A'nı mənf 2 X'e vuranda müsbət 20 A İndi -10 vurduq. Müsbət idi, bir işarəsi dəyişdi, mənfi oldu. 3 müsbət idi, mənfi oldu. -2y mənfi mənf idi, müsbət oldu. 10-a vurulmaq şərti ilə, yəni vurmaqla bu qarşıdakı mənfi olan də işarəni dəyişmək ən nəticəyə gətirib çıxarır. Mənbə 6. Mörtərzələri açın bərabərdir. Mənfi 2-ni 4-ə vuranda mənfi 8, mənfi 2-ni 5-ə vuranda mənfi 10m, mənfi 2-ni mənfi 7-yə vuranda müsbət 14n. B bəndi. 9-u -18-ə vuranda 90, -o, 72, -162x 9u 5y-a vuran da pulus 45y 9u 78-ə vuran da 9*70 vur 630, ho, 630 70 2də 630-la 70 630-la 72 702 - 702 beraberdi C bende. Menf e menfi 2'ni e menfi 14'e vuran da 28 T. Menfi 2'ni Z'e vuran minus 2 Z. Menfi 2'ni menfi 25'e vuran da 50 C. C bende. Menfi 23'ü K'ya vuran da 23 K. Menfi 23'ü 65'e vuran Mən minus 1495 min, P Menfi 22 12'ye vurandım işareti, Mənfini mənfiye vuranda Plus 276 burada da x. olduğu için her birisinin işareti değişti. K oldu P'nin əmsal oldu menfi. Müsbət Bu menfi 12 idi. Oldu müsbət. 23-ə vurulmaq, -23-ə vurulmaq şərti ilə. Nömrə 7. İfadələrdən doğru olanları müəyyən edin, doğru olmayanlarda səhfi düzəldin. Biz burada doğrularını yazacağıq. Özünüz baxarsınız indi görək hansı doğruan səhvdir. -6 vurulsun 4/12. Mənfi altını 4 e vuranda menfi 24, mənfi altını 12 e minus 72. Birincisi kitabda mənfi 24 minus 72. Doğru. B bende. Mənfi 6 7. Mənfi 42 minus, 7 vur menfi 9 menfi 63. Mənfi 42 minus 63. Burada plus 63'dür kitabda səhv. C bende. Mənfi 2 m plus 2 n. Mənfi 2 m plus 2 n burada minustu. Kitabda səhv. C bende. Mənfi 5 p plus mənfini mənfiye vuranda 5 k minus 45. Göreyim. menfi 5P plus 5K minus 45. Burada doğru. Beraberdir. Menfi 2 minus C. Burada plus C'di. Kitapta A. Sev. E bende. Menfili menfi A'ya vuran A. Menfili menfi B'ye vuranda plus B. A plus B kitapta minus de Kitapta sef. Nömrə 8. İfadələrin qiymətini tapın. a = -25 olarsa. 1 var a-nın qiymətini əvvəlcədən yerinə qoy, amma bunu sadələşdirib ən axırda qoyarız a-nın yerinə qiymətini. 6-nı 2-yə vuranda -60, -12a. -6-nı -7-yə vuranda +42 qalıqımız 3 bərabərdir -12 a + 42 ilə 3 45 bərabərdir -12 vurulsun -a-nın yerinə -25 yazırıq + 45 bərabərdir -12-ni -25-ə vuraqda müsbət 300 Mənfini mənfiyə vuranda plius 45 = 345 bu ifadənin cavabı. Növbəti b bəndidir. Yenə bunu sadələşdiririk. 11-i 2-yə vuranda 22 e - 44 = 22 vurulsun m-in yerinə -4 yazırıq. Minus -44 = 22 vurulsun mənfi -4, mənfi -88. Minus -44, mənfi, mənfi. -(-120 - 132. Mənfi -132 y = 36 olarsa. Bunun üçün bunu düzgün olmayan kəsrə çevirəyik. Bu 9da 10dur. Vurulsun 3 grik. Minus 9. Minus 2. Beraberdir. 9'da 10. Vurulsun 3 y. Çıxılsın 9'da 10. Vurulsun 9 2. Burada 9 3 ixtisar gelir. Bura düşür 3. Burda 9-la bu məxrəci 1dir. 9-la 900 ixtisar gedir. Deməli qalır burda 3də 10 3də 10 y -9-la 900 getdi. Minus -10 minus -2 = İndi y-in yerinə qoyaq 36-nı. 3də 10 vurulsun 36. 10-dan da mənfi 10-dan da mənfi -12 = Burada 3 ile 36 sayı gelir. Burada düşür 12. 12 ile 10'a vuran da 120. Minus 12. O da 120'den de 12 çıkan da 108. Cevap 108 C bendinde. <Sessizlik> Nömrə 9. Tənlikləri həll edin. Mənfi -12 -15 əvəzinə mötərizə aç. -12 qarşısında mənfi olduğu üçün hər birisinin işarəsi dəyişir. -15 -x = 28. Mənfi -12 ilə mənfi -15 mənfi -27 -x = 28. İndi növbəti dərsə keçəcəyəm. Mən bunu indən saladım. Burada -x olduğu kimi yazırıq bərabərdir. 28 olduğu kimi yazdığı öz yerindədir. Bir tərəfdən digərtərəfə keçəndə işarə dəyişir. Mənfi -27 digərtərəfə keçəndə plus 27 olur. Burada -x = 28 + 27 55. Əgər -55-i sağ və solunu -1-ə vursaq, x = -55. Bu tənliyin cavabı -55. Digər tənliyə baxaq. B bəndidir. x + 9 - 18 = -50. Burada x 9 - 18. Mənfi -18 və 9 eləyir -9 = -50. x-a bərabər. Mənfi öz yerinə bunu yazırıq. Mənfi -9 digər tərəfə keçəndə eləyir +9. İşarə dəyişilib keçir. x = -9, -41. C bəndə. Mörtəzənin qabında mənfi olduğu üçün hər birisinin işarəsi dəyişir. Mənfi -4 burdulur -x + y + 15 = 12. Mənfi -4 ilə 15 elədi 11 + x = 12 x-ı tapaq üçün 12-dən 11-i çıxmalıyıq. 12-i çıxılsın 11, x = 1. 12-dən də 11 çıxanda əldə edildi 1. Nömrə 10. Nərgiz deyir ki, 3r 51 + 51k 25, - 25m + 9r + 17k + 5 ifadəsinin qiyməti k-nın istənilən qiymətində -120-yə bərabərdir. Onun fikri doğrudurmu? Mənfi 120 beraber olmasın için K göre görək beraberdir. 3 51 K. 3 K. 3 25 minus 75. 9 vur 17. İşaret mənfini müsbətə vuranda mənfi. 90 o 63 o. 153 K. Minus 9 vurulsun 5. Minus 45. Müsbət 153K. Mənfi 153K. Bunlar getdi. Mənfi 75 ilə 45 ilə eləyir. Mənfi 120. Bəli, K'nın istənilən qiymətində bu ifadənin qiyməti mənfi 120 olacaq. Fikri doğrudur. Nərgizin nərgiz düz dəyər. Nərgiz düz deyir. Nömrə 11. İfadə verilib. Həmin ifadənin qiyməti x-dən asılı deyil. Bunu göstərin. X-dən asılı olmaq üçün x əmsalı kesib x dəyişəni getməlidir bərabərdir. Mənfi -2 * 36-ya vuranda Mənfi -72 yadırsız. -2 * 15 - 30. Burada 6 üstə gə müsbət müsbətə vuranda plüs 72 qız 6-nı 7-yə vuranda müsbət plüs 42. Mənfi -72 qızla müsbət 72 qız gedir. Müsbət 42 ilə -30 elə yəni müsbət 12. Bəli, x-dan asılı deyil. X-dan asılı dəymiş şey, ifadənin qiyməti 12-dir. 12. İbrahim belə bir ifadəsinin altıya bölündüyünü söyler. O fikri nə, ne, nəyə əsaslanaraq deyir? İbrahim fikri doğrudur mu? Görək. İfadəni sadələşdirək. 5-i 4 enə vuraq. 20 en. 5-i 42-yə vuraq. Minus 210 onu mənfi 10 2'ye ye enə buraq minus 20 e 10'la 3 e mənfi 3 e vuranda 3 e vuranda plus 30 menfi 20 ilə 20 bir-birinə aparır sıfıra bərabərdir Menfi 210 ilə da 30 eləyir menfi 180 eğer ifadenin cevabı mevfi 180 alındısa, o demektir ki, mevfi 180 hemşe 6'ya bölünür. İbrahim fikri doğrudur mu? İbrahim doğru değil. Yani hemşe 6'ya bölünecek. Mevfi 180 6'ya bölündüğü için bu enden asılı değil bu ifade. Nömrə 13. İfadə veriləb, ifadəsı 5-ə bölünmür. İfadənin hansı sadədə bölündüyünü göstərin. Görək hansı sadədir. Bunu da yenə sadələşdirək. 9 x 3 n 27 n 9 x -8 mənf -72 3 x 36 108 müsbət 108 3 x -9 n -27 n bərabərdir. 27 müsbət, 27-nin mənfi. Bunlar bir-birinə apardı. 108-nə -72, 28, 8, 36 müsbət. Deməli 5-ə bölünmür, hansı ədədə bölünür? 6-ya bölünür. 3-ə 2-yə 12'ye ve saire 12'ye ve ve 36'nın özüne 36'nın 36'ya bölünür. Bu ifade 2'ye de 6'ya da bölünür, 3'e de 2'ye de 12'ye de 36'ya da. 5'e bölünmür ama. Nömrə 14. A+B = 35 olarsa, 42, 42 + A - 58 + B ifadəsinin qiymətini tapın. Bu ifadənin qiymətini tapmaq üçün A+B-ni yazaq burada. A+B-ni yerini dəyişib işarəsini saxlamaqla 42-ni və 58-i. 42 müsbət, 58 mənfi. Eliyir menfi 16 minus 16. Minus 16. Demek A plus B'de burada verip ki 35'ti. Buna göre yazabilirik ki 35 minus 16. O da beraberdi. 35 ile menfi 16 eliyir. Müsbət 19. Cevap 19. İkinci ifademiz. bərabərdir. m müsbət m mənfi onu yanaşı yazaq m - n. -25 ilə +18 eləyir -7 minus -7. Deməli n - n -94. Buna görə -94-ü yazaq, -7-ni yazaq eləyir - menfi 101, menfi 101 bu ifadenin cevabı nö 15 verilmiş ifadenin eksi yazın numune de verirti A- 12 eksi Mənfi -a -12 o da bərabərdir. Hər birin işarəsi dəyişir. Mənfi -a + 12. x + 9 - x + 9 =- olduğu üçün hər birisinin işarəsi dəyişir. Mənfi -x - 9. Mənfi -b + 3 əksi Menfi, menfini yazdık karşısına. Menfi B plus 3 beraberdi. Burada mənfi olur. Her birisi işaretleşir. Menfi B olur. müsbət B minus 3. Menfi, menfi K minus 2 beraberdi. Eksi. Menfi K'nın eksi K. Menfi 2'nin eksi 2. K plus 2. Her birinin eksini yazdık. thank <music> you